Qobustan Milli Tarixi Bədii Qoruğunda nə baş verir? Direktor Vüqar İsayev texniki işçilərin əmək haqqısını özü götürür. Adil Kərimli nazir təyin ediləndən sonra Mədəniyyət Nazirliyində islahatlar aparılmasına baxmayaraq, hələ də adı çəkilən qurumda problemlər qalmaqda davam edir. Patriotazın əldə etdiyi məlumata görə Mədəniyyət Nazirliyindəki belə qurumlardan biri də Qobustan Milli Tarixi Bədii Qoruğudur. 2018-ci ildən Qobustan Milli Tarixi Bədii Qoruğunun direktoru işləyən Vüqar İsayevin bəzi texniki işçilərin əmək haqlarını öz cibinə qoyduğu bildirilir. Bundan başqa qoruqdakı tarixi abidələrin qorunması üçün hər il ayrılan vəsaitin bir hissəsinin direktora çatdığı deyilir. Qeyd edilir ki, Vüqar İsayevin mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin sabiq rəisi işləmiş və 179.4-cü xüsusilə külli miqdarda mənimsəmə maddəsi ilə təqsirləndirilərək həbs edilən Zakir Sultanovun adamı olduğu iddia edilir. Vüqar İsayev Qobustan Milli Tarixi Bədii Qoruğunun direktoru təyin edilməmişdən öncə mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin mədəni irsin qorunması üzrə Nəzarət Şöbəsinin abidələrin qorunması və texniki nəzarət sektorunun müdir vəzifəsində işləyib. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.